Nərimanov rayon polis idarəsinin 16-cı polis bölməsinin əməkdaşları tərəfindən həyata keçirilən əməliyyat zamanı narkotiklərin qanunsuz dövriyyəsi ilə məşğul olan daha bir nəfər saxlanılıb. Polisə Tamirlan adlı şəxsin rayon ərazisində narkotiklərin satışını həyata keçirdiyi barədə məlumat daxil olub. Həmin şəxs əvvəllər məhkum olunmuş Tamirlan Əliyev tutularaq polis bölməsinə gətirilib. Onun üzərindən 3 kilograma yaxın heroin və marihuana aşkar edilib. Saxlanılan şəxs narkotik vasitələri sosial şəbəkələrdə Əli kimi tanıdığı İran vətəndaşından Bakı şəhərində satmaq məqsədi ilə aldığını bildirib. Mən Əliyev Tamirlan xanımı tanıdığım müxtəlif İran vətəndaşları narkotik vasitələr onlayn şəkildə əldə etmişəm. Sonuncu dəfə isə Əli adlı İran vətəndaşı mənə əvvəlcədən gizlətdiyi yerdə WhatsApp vasitəsilə şəkildə atdı və mən həmin yerdə 2 bağlama yaxın heroin marihuana götürdüm. Polis əməkdaşları tərəfindən tutuldum. Tamirlan Əliyevlə İran vətəndaşının cinayət əlaqəsi əməliyyat texniki tədbirlərlə tam sübuta yetirilib. Mən gözlə də götürməmişəm. Götürən kimi sənə şəklini atacam. Narahat olma da gözlə qoydum. Bağlamadır böyük. Götürmüşəm mən də. Hara qoyum bunu? Şəklini sal at mənə, əbi. Ondan sonra deyim hara qoyunan. Ay qaqa, onun yarısını unvan elə, yarısını da apar evə. Aşkar edilən faktla bağlı 16-cı polis bölməsində toplanan materiallar Nərimanov rayon polis idarəsinə göndərilib. Nərimanov rayon ərazisində narkotik vasitələrin qanunsuz dövriyyəsi ilə məşğul olan şəxslərin ifşa edilməsi istiqamətində əməliyyatlar qətiyyətlə davam etdirilir.